İnşallah bəhsimiz ki dil bəhsində qalmışdı. Dilin afatı, dilin bəlası ki imamın 40 günündə söhbəti həsr elədi. 40 günlə imamın zikri müsibətinə və yenə də bəhsimiz ardıcıl olaraq dilin afatı, yəni dildən başa gələn bəlalar, müsibətlər haqqında rivayətlərimizdə Qur'an-ı Kerim'de göstərilən nurlu işarələrdə inşallah qeyd eləyərik. Hazreti Luğman əleyhirrəhmə oğluna vəsiyyət eləyər və vəsiyyətlərinin birində də buyurur: Ya Buney, İn kunta zəamta ennel kelam min fiddatin fe innes sukuta min zahabin. Hazreti Luğman vəsiyyət edir oğluna: Oğlum, bilginən ki əgər cuman eləsən sənin danışdığın gümüşdüsə, sükutu qızıldan hesab eləcənəm. Danışmamağı qızıldan hesab eləcənəm. Yəni mümkündür insan danışanda gözəl danışa, gözəl nəticələr əldə eləyə. Amma o yerdə ki sükut eləmək lazımdır, orada sükut eləsə ondan da gözəl nəticələr əldə eləyə bilər. Əli əleyhissalamın belə bir hədisi vardı. Buyurur: Əl-mər'u məxbu'un təhtə lisənihi. Kişi dilinin altında gizlənibdir. Əgər bir kişini ağıllı, səciyyəli və mərifətinin hansı səviyyədə olmağın tanımaq istəyirsənsə, İmam Əli deyir, onun danışığına qulaq askına. Gör danışığı hansı səmtə yönəlir, hardan qaynaqlanır və hansı niyyətlə deyilir. Əl-mər'u məxbu'un təhtə lisəni. Fəzin kəlamukə fəəridhu aləl-əql vəl-mə'rifə. Kəlamı ölçkinlə, danışığın kəlamı ölçkinlə, çəkisini bilginlə, vəznini, qiymətin bilginlə, yəni atalar demişkən, 100 ölç, 1 biç, bu cür danışığa zəval yoxdur. Və ondan sonra hansı haqqıdakı danışırsan, onu əql və mərifətlə zinətləndirginlə. Yəni kəlamın ibarələri əqil və mərifətlə olmalıdır. Mərifətdən məqsəd, yəni biz bildiyimiz, bizim dilimizdə, ürfümüzdə deyilən mərifət yox ha. O İslamda yəni qanacaqdır, səciyyədir, fəzilətdir. Mərifətdən məqsəd, yəni tanıqınla nə kəlamı söylüyorsan, danışdığın sözün məğzi, məfhumun, mənasını bil və kimə deyirsən, hansı səviyyədə deməlisən. Bax, Qur'an-ı Kerimdə Allah Teala gözəl bir üslubu bəyan eləyir. O vaxt ki Həzrət Peyğəmbər peyğəmbərliyə məbəs olundu, peyğəmbər olaraq təbliğə başladı, elə peyğəmbər olan kimi çatıb demədi ki, qumar haramdır, içki haramdır, qumar eləyənə bu cəzanı verin, içki içənə bu cəzanı verin, belə demədi. Əvvəlcə ayə bu cür nazil oldu. Və la taqrabus salata in kuntum sukara. Namaza məst halında yaxınlaşmıyor. Məst olanda namaza yaxınlaşmıyor. Bu ayənin əksindən də heç cürə istifadə eləmək olmaz ki, namazdan başqa vaxta içki içmək olar. Allah-u Teala içkinin haramlığını hələlik namazda bəyan eləyir.
Ve la takrabus salata. Namaza yakınlaşmayın. İn kuntum sukara. Bu Ərəbdir. Bu kızını diri diri torpağa bastıran Ərəbdir. Hazreti Peygamber bu Ərəbi islah eləyir. Hazreti Peygamber bu cür insanların içerisinde təbliğ aparır. Elə gözəl metodlarla, elə gözəl yollarla, hallarla, dillərlə, əhvalatlarla Allah'ın halalını çatdırır və Allah'ın haramından çekindirir ki, sonda insanlar özü razı olurlar. Sonda insanlar özü başa düşür ki, halal nədir, haram nədir? فَاِنْ كَانَ اللّٰهُ وَفِي اللّٰهِ فَتَكَلَّمْ Buradaki Ali Aleyhisselam deyir, kelamuvi, mərifətlə, əqlinin arasında ölçkinlə, kelamuva, ağıllı sözlər və mərifətli sözlər qatqina, yəni kelamın ağıllı və mərifətli sözlərdən qaynaqlansın. Deyir, necə bilə bilərsən ki, ya sənin kelamın ağıllı və mərifətli sözdür? Bax gör, kelamın Allah'a xatirdirsə, lillahdir, fillahdir, yəni fəqət məqsədün Allahdir, özün yoxsan. Ola bilər bəzi halda insanın özünün də xoşu gələ bu məsələdə. Və o məsələdən ki, xoşu gəlir, Allah da razıdır ondan. Bu fillah, lillah olmadı. Burada şirki vardı. Amma yox, mənim xoşum da gələ bilər, acığım da gələ bilər. Çün Allah'ın xoşu gəlir, Allah'ın razılığı var, Allah'ın məqsədi, amalı, hədəfi, bəşəriyyəti xəlq etməkdən ötəri bu işdir, bu məsələdir, bu sözdir, o sözü deyil danışqına. Özün narahat da olsun. Görürsən Allah Teala Kur'an'da Hazreti Peygamber'e buyurur ki Vallahu ya'simuke minen nas. Hazreti Peygamber de çekinirdi insanlardan. Korkurdu insanlardan. Yok ki yani korkurdu insanlar onu öldürerler ha. Korkurdu ki insanlar düz başa düşmezler onun təbliğini. Küfre gederler. Allah Teala dedi ki ben seni koruyacağım. O küfrə gedən insanların şərrindən səni qoruyaraq. Yəni onlar özləri öz istəkləri ilə küfrə gedirlər. Düz sözdən xoşu gəlməlidir. Həq sözdən xoşu gəlməlidir. Həq sözü bəyənməlidir. Həq sözü sevməlidir. Həq sözü müdafiə eləməlidir. Və İmam Əli bunu öyrədir. فَاِنْ كَانَ اللّٰهُ وَفِي اللّٰهِ Əgər Allah üçündür və Allaha xatir üçündür, fətəkəllən, orada deyir danışqına. Və inkənə qeyrə zəlik, əgər Allahdan başqası üçündür, yəni həm Allah var, həm də elə mənim də xoşuma gəlir. Bax, bu xoşum gəlir sözü çox çətin bir açılımı vardı yəni bunun. Xoşum gəlir Allahın xoşu gəldiyinə görə, bu gözəldir. Amma xoşum gəlir nəfsimin xoşu gəlir. Allah'ın xoşu gəlir, Allah razıdır, həmçinin də mənim də nəfsimin xoşuna gəlir. Bunlar fərqlidir. Bir var mənim nəfsim maraqlı deyil buna. Allah'ın xoşu gəlir, mənim də xoşum gəlir. Nəfsim rol oynamır burada. Bir də var Allah'ın da xoşu gəlir, Allah da razıdır. Heç mən bilmirdim Allah bu işdən razıdır, amma mənim də xoşum gəlirdi. Orada gerek öz xoşumu çıxartam, öz xoşumu silen, öz xoşumun yerine Allah xoşunu, Allah razılığını bərqərar eləyən. Bu da zərifli tədəbbür, Quran kidir tədəbbür eləyin, Quran kidir təfəkkür eləyin. Yəni özünüz haqqında çox fikirləşin, çox tədbir tökün. Əgər insan çox fikirləşməsə, çox tədbir tökməsə, çox diqqətli olmasa bunlar mümkün olan iş deyil. İmam Səccad əleyhissalatu və salama bir dəstə insanlar gəlirlər, sual edirlər. Yəbnə Rəsulillah. Ənil kəlam və sukut. Eyyuhuma affel. Bizim sualımız vardı sana. Danışmak hakkında ve sakit kalmak hakkında. Hansı fəzilətlidir? Danışmak fəzilətlidir yoksa sakit kalmak fəzilətlidir?
Həq söz danışmaq fəzilətlidir, yoxsa haqqına susmaq fəzilətlidir? Danışmaq fəzilətlidir, yoxsa sakit qalmaq fəzilətlidir? Peyğəmbər balası bizi xəbərdar eləyən bu sualdan. İmam buyurur, لِكُلِّ وَاحِدٍ مِنْهُمَا آفَاتٍ Hər ikisi bəladır. İmamın cavabına var. Danışmaq da bəladır, sakit qalmaq da bəladır. Sual eləyirlər ki, danışmaq fəzilətlidir, yoxsa sakit qalmaq fəzilətlidir? İmam əksin cavab verir. Deyir, danışmaq da bəladır, sakit qalmaq da bəladır. İkisi də müsibətdir. Dilə baxa. Dili hərəkətə getirirsən, danışırsan, bəlaya tuçar olursan, dili saxlayırsan, danışmırsan, orada da bəlaya tuçar olursan. Təəccüb eləyirlər. Deyirlər, yəbnə Rəsulillah, biz heç zat başa düşmədik. Bizi agah eləginən, bizi xəbərdar eləginən. İmam buyurur, فَإِذَا سَلُمَ مِنَ الْعَافَاتِ فَالْكَلَامُ اَفْضَلُ مِنَ السُّكُودِ Əgər danışığında özünü Allahın bəlasından qoruya bilərsənsə, orada danışmaq fəzilətlidir, sakit qalmaqdan. Niyə? Çünki لِأَنَّ اللّٰهَ عَزَّ وَجَلَّ مَا بَعَسَ الْاَنْبِيَا وَالْعَوْسِيَا بِالسُّكُودِ Çünki Allah-u Teala peyğəmbərləri və peyğəmbərlərin vəsilərini sakit qalmaqdan ötürü göndərməyibdir. Peyğəmbər göndəribdir, deyib danışma, sakit qal. Sən kimsən, mən peyğəmbərəm. Niyə gəlmirsən, danışmır? Yox, bunun bir mənası yoxdur. Əslində Allah-u Teala peyğəmbərləri, ənbiyanı, əvsiyanı göndəribdir kəlamdan ötürü, xoş kəlamdan ötürü, gözəl kəlamdan ötürü, düzgünlüyü təbliğ eləməkdən ötəri, həqqi müdafiə eləməkdən ötəri, həqqi batildən ayırmaqlıqdan ötəri günlərlə, həftələrlə, aylarla, illərlə söhbət oluna yenə də azdır. Yox, söhbət bu kəlamdan gedmir. Bu kəlamın hər bir hürufat ki, insanın fəmindən, dilindən xaric olur, savabı vardır, həsənəsi vardır. İmam buyurur, لِعَنَّ اللّٰهَ عَزَّ وَجَلَّ مَا بَعَسَ الْاَنْبِيَا وَالْاَوْسِيَا لِسْسِكُودِ Sakit qalmaq üçün peyğəmbərləri və əvsiyaları بِسْسِكُود sakit qalmaqdan ötürü göndərməyibdir. اِنَّمَا بَعَسَهُمْ بِالْكَلَامِ Allah onları göndəribdir ki, insanlarla söhbət eləsünlər, insanlara təbliğ eləsünlər. Bəs hansı danışmaq, sakit qalmaq ondan əfzəldir? İmam buyurur. وَلَا اِسْتَحَقَّتِ الْجَنَّ بِالسُّكُودِ Sakit qalmaqla cənnəti əldə eləyə bilməzsən ha. وَلَا اِسْتَحَقَّتِ Cənnət həqiqət tapmaz. Neylə? بِالسُّكُودِ Sakit qalmaqla. وَلَا اِسْتَوْجَبَتْ وِلَايَتَ اللّٰهِ بِالسُّكُودِ Allahın vilayətini də sakit qalmaqla başa düşmək olmaz ki. Gərək Allahın vilayəti izah olunsun bu günləri 21-ci əsrdə Allahın vilayəti yəni nə? Allahın vilayətinin qanunları yəni nə? Allahın dostu kim? Allahın düşməni kim? Bunlar kəlamla aşılanar, kəlamla izah olunar. Söz İmam-ı Səccadın sözüdür. Buyurur, وَلَا اِسْتَوْجَبَتْ وِلَايَتَ اللّٰهِ بِالسُّكُودِ Allahın vilayəti vacib olmaz adama sükutla. Sakit qalmaqla Allahın vilayətini başa düşmək olmaz. وَلَا تُوْقِيَتِ النَّارِ بِالسُّكُود Və sakit qalmaqla özvü cəhənnəmdən də qoruya bilməzsən. Tuqiyyət, yəni qorunmaq olmaz cəhənnəmdən sakit qalmaqla. وَلَا تَجْنِبُ سَخَتِ اللّٰهِ بِالسُّكُود Və Allahın qəzəbindən də, bəlasından da sakit qalmaqla qurtarmaq olmaz. اِنَّمَا ذَٰلِكَ كُلُّهُ بِالْكَلَامِ Bunlar hamısı kəlamla əmələ gələr. Cəhənnəmdən də kəlamla qorunarsan, cənnəti də kəlamla qazanarsan, Allahın razılığını da kəlamla qazanarsan, amma hansı kəlam, hansı danışma? مَا كُنْتُ لِأَعْدَلَ الْقَمَرَ بِالشَّمْسِ اِنَّكَ تَصِفُ الْفَضْلُ السُّكُوتُ بِالْكَلَامِ وَلَسْتَ تَصِفُ الْفَضْلُ الْكَلَامُ بِالسُّكُوتُ İnsaflı danışıq. İnsaflı danışıq, mürüvvətli danışıq.
İnsaf, el-insafu nisvil iman. Mümkündür bəzi yerdə sükut insaflı olsun. Mümkündür bəzi yerdə sükut insafən sükut eləsin. Yəni kiminsə haqqını qorumaqdan ötəri, kiminsə haqqinə əda olunmaqdan ötəri, öz haqqından keçə insaf eləyə digərinin haqqında sükut eləyə. Amma o Allaha xatir danışılan kəlamın hamısı insaflı olarsa sükutdan əfzəldir. Əgər Allahın razılığı o kəlamda olarsa sükutdan əfzəldir. Və illa o kəlamda Allahın razılığı yoxdur, o kəlamda Allahın qəhri var, qəzəbi var, ləhv var, ləəv var, fəsad var, qeybət var, günah var, həsəd var, böhtan var, şər var. Əlbəttə ki, sükut, danışmamaqlıq ondan qat-qat yaxşıdır. Orada danışmayan da savab qazanırsan. Qəlb partlayır, deyir, qeybət eləyim, orada bağlayırsan qəlbin nəfsi hərarətini. Deyirsən, yox, burada sükut eləmək lazımdır. Qəlb dağılır, deyir ki, böhtan atım, deyirsən, xeyr, olmaz. Nəfsivə deyirsən, olmaz. Allahın qəhri, qəzəbi vardır, Allahın qəzəbindən qaçmaq lazımdır. Qəlb istəyir, yalan danışa, deyirsən, olmaz. Hətta mənə zərər də olsa belə, düzün danışmalıyam. Yalan olmaz. Və o yerdə ki, keçən bəhsidə qeybət haqqında söhbət olundu, bir qeybətində səbəbi vardır, qeybət elə-belə yaranmır. İnsanın nəfsi haçan istəyir qeybət olsun. Qeybət birdən yaranmır ki. Heç vaxt insan elə yuxudan duran kimi istəməz ki, qeybət eləsin. Əgər deyir, insanda bu hallar olarsa, bu hallar səbəb olar ki, insan başqasının qeybətini eləsin. Birincisi, əl-mübahat deyərlər. Mübahat yəni, fəxr eləyən, yəni, İftixar eləyən, istər istəməz müftəxir müqabilində qeybət eləməyə məcbur eləyər nəfsi onu. Deyir, onu da təskiyyəyi nəfs eləmək lazımdır və iftixarın ziddi ki, tavazəkarlıqdır, tavazəkarlıqla iftixarı aradan aparmaq lazımdır. İkincisi, həsəddir. İnsanın qəlbində bir başqasına qarşı həsəd olarsa, daiman onun qeybəti zehnində surət tapar. Həsəd vadar eləyər ki, insanı başqasının qeybətini didizdirsin, danışdırsın. Cürə-bəcürə söhbətlər, o alimlər deyər ki, كَأَنَّ اَوْحَاهُ şeytan. Sanki şeytan ona vəhy eləyir bu sözləri desin. Sanki şeytan vəhy eləyir. Yəni, əqlə gəlməyən ibarələri getirir, salır zehninə. Ki, o da həsəddən əmələ gələr və bir rəzail xüsusiyyətlərdən biri də istehzadır. İstehza da, müstəhzi də daiman qeybət halında olar. Aişədən rivayətdir. Deyir, bir gün bir qadın gəlmişdi bizim evimizə. Həzrət Peyğəmbər də evdə idi. Qadın deyir, mən olan otağa gəldi. Azacıq neysə söhbət elədi, yəni nə sualı var idi. Qadın gedəndə ayağını çəkirdi. Yəni yol yeriyəndə ayağını çəkirdi. Mən arxadan əl hərəkətləri ilə qadına istehza elədim. Yamsıladım bunu, yağmaladım bunu. Deyir, qadın gedən kimi Həzrət Peyğəmbər məni çağırdı. Dedi, ya Aişə, artıq sən qeybət eləmsən. Hələ heç zat demədim ha. Dedi, sən qeybət eləmirsən, sən gedib o qadından halallıq almalısan. Hətta istehza belə səbəb olur ki, insan qeybət eləsin. Və dilin bir afatı da, üsyan eləməklidir, etiraz eləməklidir. İnsan görərsən, etirazı bir səbəbdə, bir halda eləyər ki, o da aparar insanı günaha mürtəkib eləyər. Etirazı bir nöqi, bir səbəbdə eləyər ki, o da aparar insanı günaha sürükləyər, günahkar eləyər. Allah subhanahu və teala bir cürə etirazı qəbul eləyir. Ki, Qur'an-ı Kerimdə Mübarək Nisa surəsi 148-ci ayədə buyurur ki,
La yuhibbullahul cehre bissu. Allah hoşlamır ki her pisliği aşkarcasına diyesen. Sevmir Allah. Pisliği, pis hususiyetleri aşkar demeyi Allah sevmir. La yuhibbullahul cehre bissu'i minel kavli. Pis sözlerle, pis ibarelerle, pis itirazlarla Allah Teala sevmir bunu. İlla men zulime. Meğer o kese ki zulm olunubdur. Mezlumun hakkı vardı, mezlumun hukuku vardı ki bu cür itiraz eləsin, kinaye ilə itiraz eləsin. Mezlumun hakkı vardı ki ona zulm eləyən zalimə kinaye ilə itiraz eləsin. Və illa ayrı cürdə, ayrı yerdə gəlməyibdi şəriəti İslamidə. Təkcə mezlumdur ki haqqı əlindən alına, mənəviyyatı əlindən alına, ehtiramı əlindən alına, yəni zülmü şəkildə. Onun da ixtiyarı vardı ki, o da aşikar, həmən zalimin etdiyi zülm miqdarında aşkarcasına qovunla, sözlə etiraz eləyə ona. Hətta xoşa gələn olmasa da belə. Xoşa gələn olmasa da belə, çünki zülm özü Allah yanında bəyənilmir, bəlkə də lənətlənir. Pərvərdigar aləm nəfsin müalicəsi üçün və qeybətdən xilas olmaqdan ötəri Peyğəmbər İslam sallallahu aleyhi və alihi və səlləmə yollar, vəhiylər nazil eləyibdi, yollar göstəribdi. Əziz Peyğəmbərimiz də biz müsəlmanları təskiyyəyi nəfs eləməkdən ötəri əvvəl bunları sadalayır, bunların səbəblərini sadalayır və ondan sonra müalicəsini sadalayır. Deyir, qeybətin dərmanı əstəğfirullahdır. Sual edirlər Həzrət Peyğəmbərə, Mə kəffaratul ixtiyar? Əgər mən dilimlə qeybət eləmişəm, indi mən peşimanam. İndi mən neyim? Keçmiş illərdə etdiyim qeybətlərin cəzasını qiyamətin günündə çəkmək istəmirəm. Həzrət cavab verir. Təstəğfirullah limən iqtəbəttəhu kulləma zəkərtəhu. Kimin ki qeybətini eləmsən? Hansı şəraitdə ki qeybətini eləmsən? Haçan yadıva düşdü? Qəlbündə əstəğfar oxu günan. Deyilən əstəğfirullah, əstəğfirullah, əstəğfirullah olsun. Ki ruh və nəfs paçlanır, ruhun müalicəsi, nəfsin müalicəsi qeybət cəhətindən əstəğfirullah deməkdir. Bir ayrı hədis də vardı, mərhum Şeyx Səduq əleyhir rəhmə İləlüş Şərai kitabında getiribdi ki, Həzrət Peyğəmbəri Xuda sallallahu aleyhi və aleyh buyurubdu ki, Əl-qeybətu əşəddu minəz-zina. Qeybət zinadan da şiddətli günahdır. Allah Teala zina haqqında Quranda buyurub ki, vəla təqrabuz zina. Zinaya heç yaxınlaşma. Yəni zina eləmə, o haqda heç söhbət gedə bilməz. Zinaya heç yaxınlaşma, yəni zina haqqında düşünmək də olmaz. O da günahdır. Amma qeybət haqqında buyurur Həzrət Peyğəmbərimiz ki, Əl-qeybətu əşəddu minəz-zina. Qeybət zinadan da şiddətli günahdır. Fəqilə ya Rəsulallah. Soruşurlar dərhal. Ey Allah'ın peygamberi. Ve lime zalika? Niye gıybet zinadan da şiddetli günahdır? Hazreti Peygamber buyurur. Amma sahibu zina yetubu fe yetubullahu aleyhi. Deyir zina eleyen, ettiği zinadan tövbe eleyen kimi Allah onu bağışlayır. Zina eleyen, ettiği zinadan tövbe eleyen kimi Allah onu bağışlayır. Ve amma sahibul gıybe yetubu. Ama qeybət eləyən tövbə eləyir. Fəla yətubullahu aleyhi. Allah onu bağışlamır tövbə eləməklə. Təkcə tövbə eləməklə Allah qeybət eləyəni bağışlamır. Hətta yəkunə sahibuhu ləzi yəhilluhu. Ta bəyan ola ona ki, etdiyi adam ki, qeybətini etdiyi adam onu halal eləyibdir. Əgər halallıq almasa, ay Allah məni bağışlayınan, ay Allah keç mənim günahımdan, bu ilə məsələ həll olunmur. Və 6 dana ki şərait zikr olunmuşdu ki, keçən bəhsdə ki 3-ü zikr olundu, 3-ü qaldı ki, alimlərimiz, mərcə təqlidlərimiz qeyd edirlər ki,
Bunlar qeybətdən sayılmaz. Yenə də təkrarən deyirik ki, o zehnimizdə qalsın. Yəni mümkündür ki, cəmiyyət arasında, ictimaiyyət arasında söhbət eləyək, ittiham dərhal zehnimizdə ittiham eləməyək bir-birimizə. Estağfurullah olsun ki, qeybət eləyirik. Onlardan biri fasıqdır. Fasıqın qeybətini eləmək caizdir. Fasıq yəni aşkar günah eləyən. Məsələn, mən bir kəsə təqlid eləyirəm ki, o mənim mərcəyə təqlidimdir. Ona ehtiramsızlığı mən fisqi fücur kimi qəbul eləyirəm. Və dəfələrlə də xəbərdarlıq eləyirəm, dəfələrlə də fikrimi çatdırıram ki, mərcəyə, müctəhidə toxin eləmək olmaz. Əgər toxin olunursa, əgər fiskindən, günahından əl götürmürsə, bunun qeybəti caiz hökmündədir. İkincisi, dedik ki, məsləhət babətindəndir. Məsləhət məşvərət zamanıdır. Mənim yəni qəsdim yoxdur ki, birinin qeybətini eləyim. Məsələn, biri qız alver eləyir, oğlunu evləndirmək istəyir. Gəlir birindən, bir axsaqqaldan soruşur ki, mənim heç kimim yoxdur. Mənim elə böyüm sənsən. İstəyirəm filan kəsə məsələn qız verim, ya filan kəsdən qız alım. Allahla öz aranda səni rəhbər təyin eləyirəm. Gəl bizə böyülük elə. Orada da o fikirləşməsin ki, ya o böyülüyü götürməsin boynuna. Deməlidir ki, valla mənlik deyil, üzr istəyirəm. Əgər boynuna getirdisə, sözün düzün deməlidir. Burada qeybət filan sayılmaz. Məsləhət babətindən. Və təqiyyə babətindən ki, İmam-ı Sadıqla Məhəmməd ibn-i Müslimin əhvalatını keçən dəfə danışdıq. Yəni, müminin canını qorumaqdan ötəri. Görürsən ki, bir dənə mümindir, zirəndir, tələf olacaq. Yəni, onu gözüm çıxdı da qoyublar, tələf olacaq. Onu tələf eləmək istəyənlərin yanında qoruyursan, lazım gələndə pisliyirsən də. Qəstun yəni bu olsun, ha? Ney ki o pisləmək olsun qəstun? Qəstun onu qorumaqlıq olsun. Onu pisləməkdən qəstun qorumaqlıq olsun. Bu da qeybət sayılmaz. Şəhadət mərtəbəsində şəhadət verirsən. Bir mühakimə olunub, ya möminlərin arasında, ya ayrı bir yerdə. Şahid kimi çağırıblar səni ki, əgər sən əhvalatı olduğu kimi danışsın, burada qan batar, qan yatar. Biz sənə inanırıq. Orada da filan kəs buradadır, ya burada deyil, o nəzərə alınmır. Şəhadət məqamında əhvalat olduğu kimi zikr olunar. Və əmr bu məruf babətindən deyilən söhbətlər. Əmr bu məruf. Yəni, bir adamın ki, vəzifəsi əmr bu mərufdir. Əmr bu məruf miqdarında günah eləyənin qeybətin deyirsə və hamı da bunu əmr bu məruf eləyən kimi tanıyırsa, o qeybət hökmündə sayılmaz. İnşallah Allah'a an verdirək öz izzəti cəlalına. Allah təbarəkə və təala bizi qeybətin şərrindən, fəsadından amanda saxlaya inşallah. Pərvərdigar-ı aləm bizi bağışlamamış dünyadan aparmasın. Pərvərdigar-ı aləm qəlblərimizi İmam Hüseyn ağanın hürməti xatirinə bir-birinə rauf-u mehriban eləsin. Pərvərdigar-ı aləm qəlblərimizi şeytanın şərrindən hifz eləsin. Pərvərdigar-ı aləm qəlblərimizi iman nuru ilə münəvvəl eləsin. Allah Teala ahsaqqallarımızın vüqarını artıq eləsin, cavanlarımızı İslam yolunda sabit qədəm eləsin. Məxsusən Həzrəti Rəhimə Xatun, ağası, balası, mübarək ruhların bizlərdən razı və xoşnud eləsin inşallah. Allah Teala qiyamətin günündə bizi əhl-i beytimizdən xəcalətdə eləməsin inşallah. Dualar